Sabah Zilhiccə ayının 10-cu günüdür artıq. Allah yanında ən sevimli 2 gündən biri. Zilhiccə ayının 9-u və 10-u. Sabah inşallah səhər tezdən Qurban Bayramı namazı var. Qurban Bayramı İslamda ən əzəmətli 2 bayramdan biridir. Yevmul Fıtr, Ramazan Bayramı, Yevmul Adha, Qurban Bayramı. Bu bayramın bir neçə ədəbləri var. İstəyirəm onları həm özümə, həm də sizlərə xatırladım. Əziz qardaşlarım, axşamdan yaxşıca hazırlaşın. Paluzu, paltaruzu, ətrüzü, gözəl geyinməyə çalışmaq. Çünki bayramlar İslamın şuarıdır. Allahın ən çox bərəkətinin, xeyrinin nazil olduğu günlərdir. Bayramlar yüksək əhval-ruhiyyə istəyir. Təbəssüm istəyir, mehribançılıq istəyir. Səhər sübh namazını qılandan sonra yaxşıca yuyunmaq, təmizlənmək, qusul almaq, ondan sonra ətirlənmək, gözəl səliqəli paltarlar geyinmək. Bayrama gedəndə oruc olmayın. Çünki bayram günləri oruç tutmaq olmaz. Amma və lakin çalışın, qarnunuzu yeməklə, içməklə doyuzdurmayın. Qurban bayramı Ramazan bayramından fərqlənir. Allah Resulü sallallahu aleyhi və səlləm Ramazan bayramı namazına gedəndə tək sayda xurma yeyərmiş. 1, 3, 5, 7, 9. Amma Qurban bayramında isə həmin günü az bir şey yeyərmiş, oruc olmasın ki, kəsəcəyi qurbanı özü iştahla yesin. Onun ətindən özü iştahla yesin. Buna da fikir vermək Allahın köməkliyi ilə. Ondan sonra məscidə gediş-gəliş yollarımız imkan varsa fərqli eləyəyim, bu da sünnədir. Bayram namazını əgər açıqlıq bir yerdə qılarıqsa, musallədə, namazgahlarda gəlib oturmaq və bayram namazını gözləmək. Bayram namazından qabaq namaz qılmaq olmaz. Mütləq şəkildə. İstər duha namazı olsun, istər istixarə namazı olsun, istər dəstəmaz aldıqdan sonra 2 rükət namaz olsun, qılmaq olmaz. Ancaq əgər insan bayram namazı məsciddə qılacaqsa, o zaman bayram namazından 5-10 dəqiqə qabaq gəlib məscidi salamlama namazını qılıb otura bilər. Məscidi salamlama namazını qılır, sonra oturur, qardaşlarım, bayram təkbirləri ilə məşğul olur. Bəli, bayram təkbirləri ilə görürsən ki, bəzən insanlar açır, Quran oxuyur, yaxud da bir faydalı elmi kitab oxuyur. Bunlar yaxşı əməllərdir. Lakin həmin vaxtı ən üstün, ən fəzilətli olan bayram təkbirləri ilə məşğul olmaqdır. Bayram namazının qılınmağı, xütbə, Allah həmd olsun, hər birimizə bəllidir. Qurban bayramı namazını tez qılmaq yaxşıdır, sünnədir. Peyğəmbər s.ə.v Ramazan bayramın biraz gec qıldırarmış ki, fitrə zəkatını çıxartmayanlar fitrə zəkatını çıxartsın. Amma qurbanı tez qıldırarmış ki, insanların heyvan kəsməyi var, mühib bölüşdürməyi var, paylamağı var. Qurbanı bayram namazından sonra kəsmək. Qəbul olunan qurban bu şəkildə olur. Namazı qılıb, qurtardıqdan sonra gəlib kəsmək. Heyvanı kəsməyin ədəbi, qaydası, Allah həmd olsun bizlər bilirik. Allah Teala bunu bizə öyrədib. Bıçağı iti eləmək, üzü qibləyə tərəf çevirmək, kəsəndə Bismillah, Allahu Əkbər demək, sünnədə əlavə olan dua, Allahümmə həzə minkə və ləkə. Allahım, bunu mənə sən vermisən, mən də bunu sənin üçün qurban kəsirəm. Allahümmə həzə anni və an əhli beyti. Allahım, bu qurban mənim və mənim ailəmin adındandır. Çalışmaq bir heyvanı o biri heyvanın gözünün qabağında kəsməmək, bəyənilmir. Bıçağı iti eləmək ki, heyvan tez canını tapşırsın. Heyvanı da kəsəndən sonra onun mütləq ətindən yemək. Həmin günü ən iştahla yiyəcəyimiz yemək məhz o olsun. Yaxşı olar ki, insan kəsmiş olduğu qurbandan biraz özü yesin, biraz ailəsinə saxlasın, biraz qohum əqrabaya, yaxın qonşulara versin, biraz da versin kasıb-küsübə, fağır-fuqaraya. Ən gözəli bax bu şəkildə bölməkdir. Birazını özüyə saxlayırsan, birazını qohuma, qonşuya verirsən,
Birazını da ehtiyat sahiblərinə və kasıb şəxslərə. Bu da daha çox savab mükafat qazanmağa səbəb olur. İxlasla Allah üçün heyvanları kəsmək. Bilmək ki, lən yənəlallaha luhumuha və la dimauha. Allaha onun nə əti çatır, nə də qanı çatır. Və lakin yənaluhu təqva minkum. Allaha çatan sizin təqvanızdır. Nə niyyətlə? İxlasla kəsməyiniz. İnəkdir, dəvədir. Bunlara 7 nəfər şərik olub kəsə bilər. Keçidir, qoyundur, qoçdur. Bunu bir şəxs özü və ailəsinin adından kəsə bilər. Şəri yaşlarda hər birimizin bildiyi kimi. Qoyunda, qoçda, quzuda 6 ay olmalıdır. Keçidə 1 il olmalıdır. İnəkdə 1 il, 2 il olmalıdır. Dəvədə isə 5 il olmalıdır. Dəvədə isə 5 il olmalıdır. Ondan sonra Zilhiccə ayının 10-cu günündən sonra gəlir 11, 12, 13-cü günlər. Bunlar adlanır Əyyəmut Təşriq. Əyyəmut Təşriq. Bu günlər də fəzilətli günlərdir. İslam əhlinin bayramıdır. Rasul s.ə.v buyurur ki, ey İslam ümməti, Zilhiccə ayının 9-u, 10-u, 11-i, 12-si, 13-ü biz müsəlmanların bayramıdır. Yemək içmə günləridir. Təşrik günləri də məhz yemək, içmək, Allahı zikr etmək günləridir. Bu günlərdə oruç tutmaq olmaz. Ancaq Allaha zikr edib ibadət eləmək, gözəl faydalı işlərlə məşğul olmaq, Quran oxumaq, zikr eləmək, təşrik təkbirləri, bax bu cür demək əhval-ruhiyyədə olmaq. Qurbanın da kəsimi Zilhiccə ayının 10-u bayram namazından başlayır və ta 13-cü günü gün batana qədər davam edir. Kimsə 13-cü gün batmağa 5 dəqiqə qalmır, heyvanın başını kəssə, qurbanı sayılır. Eybi yox. Soymağıdır, bölməyidir, gün batandan sonra olsa da olar. Heyvanı səhər də kəsmək olar, axşam da kəsmək olar, hər ikisində də. Lakin gündüz kəsmək ona görə yaxşıdır ki, görürsən, kəsib heyvanın bölgüsü var, paylanması var, gündüz daha yaxşıdır. Heyvandan, qardaşlarım, qurbanlıq ətdən hamıya verir. Ayırmayın, məsələn, bu namaz qılandır, bu namaz qılmayandır. Bu oruç tutandır, bu oruç tutmayandır. Bu nə bilim, müsəlmandır, bu məsələn, qeyri-müsəlmandır. Xeyr, hətta kafirə belə qurban payından, qurban ətindən vermək olar. Bu zaman sən qurban kəsmə savabı, qurban əti vermə savabı qazanmaqla yanaşı, onu İslama qəlbin isinişdirmək, qəlbində sevgi, məhəbbət oyatmaq, İslamın nə qədər mərhəmətli, gözəl bir din olduğun göstərmə savabı da Allahın köməkliyi ilə qazanırsan. Allahın müvəffəqiyyəti ilə xatırladığım, yadımda olanlar bu qədər. Allah subhanahu və teala bu gözəl, bu fəzilətli günləri, hələm qarşıda 4 daha fəzilətli gün var, yaxşı şəkildə keçirməyi bizə nəsib eləsin. Zilhiccə ayının 10-un, 11-in, 12-sin, 13-ün gözəl, faydalı, xeyirli işlərlə. Çalışın, qardaşlarım, bu günlərdə çox da özünüzü məşğul edən, artıq işlərlə məşğul olun. Ailəyə, qohum-əqrəbiyə, yaxınlara, qardaşlara, məscidə, qohum-əqrəbə ziyarətləri vaxt ayırın. Gedin, ailəni götürün, dincəlin, bir gəzin, bir istirahət eləyin. Hamısı bunlar nədir? Allah Subhanahu taalanın bizə vermiş olduğu bayram günləridir. Hətta nə buyurur? Yemək içmə günləri. Yəni oruç da tutmuyor. Allah Teala bizləri bu gözəl günləri yaxşı şəkildə keçirməyi nəsib etsin. Allah Subhanahu və Teala bizlərə bir daha Zilhiccə ayı, Arafa günü yaşamağa müvəffəq etdiyi ona həmd-ü sənalar olsun. Uca Allaha bu duaların qəbul olunduğu gündə dua edib deyək ki, ya Rabbi, hələn bizi çoxlu Arafalara yetişdir. Ya Rabbi, bizə çoxlu Zilhiccələr nəsib elə. Ya Rabbi, bizi bu bağışladığın Arafa günündə bağışla. Ya Rabbi, bizi sabah da bağışla. Ya Rabbi, bizi birisi gündə bağışla. Ya Rabbi, bizi həmişə bağışla, həmişə bizi əff elə. Həmişə əmin-amanlıq içərisində et bizi. Ruzumuzu bol eylə. Canımızı, bədənimizi sağ-salamat eylə. Allahım, bizi daima əmin-amanlıq, rahatsızlıq içərisində et. Səni zikr etməyə, sənə şükür etməyə bizlərə müvəffəq et, asanlaşdır. Allah Teala hər birimizi eşidir, başa düşür, faydalanan və ən gözəlinə tabi olan qullarından etsin. Və sallallahu alə nəbiyyina Muhammed və alə alihi və sahbihi və səlləmə təslimən kəthira
إلى يوم الدين. Amin.